Müğənni Mətanət İskəndərli gəlini ilə oğlunun ayrılma səbəbini açıqlayıb, Mətanət indi barışarsınız sualına belə cavab verib. Oğlum özü bilər, dava edəndə elə et ki, barışmağa yer qoyasan. Bu qız barışmağa yer qoymadı. Onu kim yoldan çıxartdısa Allah onun evini yıxsın. Oğlumdan 5 yaş böyükdür, 42 yaşı var. 15-20 yaşı yoxdur ki, qabağıma qoyum danışım. 23 ildir mənim evimdə yaşayır, 10 il nişanlı qalıb. Valideynləri Rusiyada qalırdı. Onu 10 il evimdə saxladım. Sonra toylar oldu. 23 ildir evimdə yaşayıb həmin adamları. İndi pis olduq. Kərimin öz istəyi olub. Kərimin ilk sevgisi olub. Mənim oğlum ondan başqa qadın görməyib. Kərim elə uşaqdır ki, ona başqasını almaq istəsəm edərdim. Etmədim. Onun işləməyini istəmirdim. Deyirdim, sənin neyin çatmır? Yoldaşın işləyir, altında maşının, kömək için. Salon açdım. Lazer aparatı almaq istədi, qızıllarını satdı. Gəldi, üstünü düzəltdim, aldı. Boynunu büçürdü. Deyirdim, get, et. Mən sənə nə pislik etdim. İndi son sözü o oldu ki, mən azad olmaq istəyirəm. Özüm üçün yaşamaq istəyirəm. 42 yaşım var. 3 uşaq dünyaya gətirmisən. Nə azad? Kərimə uşaq ana deyir. Ürəyimin baş ağrıyır. Türmədə idin, altında maşın. Bütün günü gəzirdin. Cibinə pul qoyurdum. Deyirdim, uşaqları apar parka, deyirdin ki, ürəyim sıxılır. Deyirəm, ağlayırsan, gəl uşaqlarını götür. Ona dedim ki, ailəni dağıtma, evin maşını verirəm, hər şeyimi verirəm. Otur evdə, namusunla uşaqlarına bax. İstəmədi, indi niyə ağlayırsan? Onu hər yay Türkiyəyə bahalı otellərə istirahətə göndərirdim. Oradan gəlirdi, Nabrana gedirdi. Neyin əksiyi idi?